son vaxtlarda daxildə o qədər məlumat çoxdur ki, inanın Allaha, Kiyevdə baş verənlərlə bir o qədər maraqlanmıram. Çünki Kiyevdə baş verən Ukrayna Rusiya arasındakı müharibə artıq müharibədən çıxıbdır. Müharibədən daha çox siyasi bir oyuna bənziyir. Çünki bunu hər dəfə qeyd edirik, bəzən görsən ki, mən yanlış anlayıram, amma mən düzgün anlasam, mən siyasətçi deyiləm. Yəni, siyasətçiyəm, siyasətlə məşğulam, amma politolog deyiləm. Sadəcə gördüklərimi, oxuduqlarımı və düşündüklərimi dilə gətirirəm. Xatırlayırsınız, müharibə başlayanda biz Heydərovuzla ilk dəfə burada, Heydərovuzla bizim bir müsahibəmiz oldu. O da belə bir qənaətə gəlir ki, bu müharibə 2030-cu ilə qədər gedə bilər. Çünki Rusiyanı biz çox da kiçik görməyək. Rusiya böyük dövlətdir, korrupsiyonel bir dövlətdir. Dara düşəndə həm də nəzərə alsaq ki, işğalçı bir dövlətdir. Dara düşəndə bizim kimi balaca dövlətləri sıxma boğmaya salıb, rahat şəkildə pul ala biləcək dövlətdir. O əxlaqa sahib olan dövlətdir Rusiya. İstər Gürcüstan olsun, istər Azərbaycan olsun, istər Ermənistan olsun, fərq eləməz. İstər Orta Asiya ölkələri olsun, fərq eləməz. Yəni, Rusun gücü kimə çatırsa, onu sıxma boğmaya salıb, o pul alacaqdır. Korrupsiyonel bir dövlətdir. Zaten ordusunun vəziyyəti açıq ortadadır. İstər Zelensk olsun, istər Putin bu müharibəni qutarmaq imkanına sahib deyirlər. Bunu hər kəs bilir. Və bir daha təkrarlayıram. Nə Putin müharibəni bitirə bilər, nə Zelensk müharibəni bitirə bilər. Bunların artıq bitirmə şansı yoxdur. Müharibəni bitirə bilər iki dövlət. Bir, Amerika, iki, İngiltərə. Bu iki dövlət əgər müharibəni bitirmək istəməsə, bu müharibəni heç kəs bitirə bilməyəcəkdir. Burada da maraq Ukraynanın ərazi bütövlüyü deyil. Burada maraq Amerikanın maraqlarının təmin olunmasıdır, İngiltərənin maraqlarının təmin olunmasıdır. Amerika Rusiyanı quzuya döndərmək istəyir. Nədən də İngiltərə? İngiltərənin xarici işlər nazirinə dedi. Dedi, biz Rusiyanın elə bir şey, Rusiyanı elə bir vəziyyətə gətirməliyik ki, Rusiya bundan 30-50 il geriyə getsin. Yəni 90-cı ilə qaytarmaq istəyirlər Rusiyanı. Bu da nə deməkdir? Bu da deməkdir ki, başqasına möhtəs bir dövlətə çevrilməsini istəyirlər. Və möhtəc olacaq dövlətlər kimdir? Təbii ki, Avropa ölkələri deyil. Avropa ölkələrində bir o qədər baxmayaq, Almaniya güclü dövlətdir, Fransa güclü dövlətdir, burada cəhd edir ki, nəsə eləsin, amma Rusiyaya təsir imkanı yoxdur onların. Onlar zəifdir. Rusiyanın qarşısında zaten onlar hamısı boynu bükütlər, qorxurlar Rusiyadan. Rusiyadan iki dövlət qorxmur dünyada. Buradan biri Amerikadır, digəri İngiltərədir. Ki, həmin dövlətlər Rusiyanın parçalanmasını istəyir. Fikir verin, Amerika ilə Türkiyə arasında da münasibətlər çox sərindir. Amma niyə Türkiyəyə bu qədər zərbə vura bilmir Amerika? Rusiya vurduğu qədər. Çünki İngiltərə Türkiyənin arxasındadır. İngiltərənin, Türkiyənin münasibətləri kifayət qədər istidir, kifayət qədər. Osmanlı imperiyasını dağıdıb, paramparça edib, kiçik-kiçik dövlətlərə bölüb, sonradan onları idarə edən İngiltərədir. Bu günlərim İngiltərə yenidən Osmanlı imperiyası adı altında, düz adı olmasa da, amma yeni bir imperiyanın yaradılmasında İngiltərənin müstəsna xidməti var. Çalışır. Ciddi cəhdlə çalışır ki, o imperiyanı bərpa eləsin. Və bu da alternativ Çinə qarşı alternativ bir dövlətin, yəni dövlətlər birliyinin yaradılmasıdır ki, gələcəkdə Çin İngiltərəyə, Amerikaya və digər dövlətlərə kafa tuta bilməsin. Yəni bu siyasətdir. Bu siyasətdən bizim biraz anlamamız çox çətindir.